Ermənistan silahlı qüvvələrinin iyulun 12-sində cəbhənin Tovuz istiqamətində həyata keçirdiyi təxribatın qarşısını alarkən şəhid olmuş ordumuzun çavuşu Sadıqov Vüqar Lətifoğlunun vida mərasimi keçirilib. Axstafanın Yuxarı Göyçəli kəndindəki mərasimdə rayon sakinləri, rəsmilər, Müdafiə Nazirliyinin nümayəndələri iştirak edib. 1987-ci il təvəllüdlü çavuş Vüqar Sadıqov evin tək oğlu olmaqla yanaşı, həm də 3 uşaq atasıdır. Onun 2 az yaşlı qızı, 1 oğlu var. Allah rəhmət eləsin. Çok kullanılmıyor.